Buna bakın ey zəhmətənlər. Buna bakın buna. Döşləriniz nə Heydər Əliyevin şəkilini vurub, bir də İlham Əliyevin şəkilini. Mən də sənə deyirəm ki, mən də arvadın döşlərinin də üstünə vur. Qızının, gəlinin, arvadının döşlərinin üstünə də İlhamın, İlhamın oğlunun, vilayətin, məmurların hamısını vur şəkillərini. Yaxşı mı? Qaqqaşdı, qaqqaş. Qeyrət şeydi, qeyrət çubuğudur. Qeyrət nə bilim, simvoludur birbaşa. Arvadının da döşlərinin üstündə var, prosto göstərməyə utanır. Vurub döşlərinin üstündə var. Neyse, bu nədir? Buna var, nə gözəldir. Bu haradadır, yoxa çıxı bəzəməli. Bu yoxa çıxı. Kimdir, tanıyan oldu mu buna? Saz şeydə. Tanıyan oldu mu buna? Kimdir bu? Tanıyan oldu mu buna? Yoxa çıxdı ya. Bilir ki, hökumət dəyişəcək dəlidir. TikTok'da zada çıxsın, biraz pulunu qazansın. Əfsədə qutardı getdi. Hətta dəlidir bu ortada olsun. Bu da bilir ki, 3 aya İlham Əliyev gedir. Bu da bilir 3 ay İlham Əliyev gedir. Kim idi bu? Tanıyan oldu mu? Nə tərz siz Fuad Muradov tanımadınız? Öz parix qoyub da. Artıq qazancını başqa yoldan təmin edəcək. Deməli buna bax, aya. Bay. Azərbaycanın pulunu daşıdı apardı aya. Bu kimdir? Abdülbari Gözəl, Hasan Gözəl qardaşları. Bax, İraqda Mərkəz Bankası tikib. Baxın, Azərbaycanın pulunla apardı İraqda Mərkəz Bankası tikdi. Baxın, İlham Əliyevin şərikidir. İlham Əliyevin şərikidir. Xalqı zəhərləyəndir. İlham Əliyevin tapşırığıyla, yararsız məhsullarla, xalqın ürək damar xəstəliyinə görə dünyada bizi birinci yerə çıxardan, bax, bu əclafdır. Bu əclafdır və bu İlham Əliyevdən şərikdir. İlham Əliyevdən tapşırıq komanda alır. Çox danışmaq olar, hər birinin üstündə, amma çox şükür.